Herkese salam, kanalıma ve yeni bir vloguma hoş geldiniz. Necə siz kızlar? İnşallah ki yaxşı olarsınız. Məni sorursunuz, şükür mən yaxşıyam. Hər şey qaydasındadır. Qaynatam gəlir, yoldadır. Onun üçün yemək hazırlamağa başlamışam. Demək, burada qarışıq içalatım var kızlar mənim. Yoldaşım Walmart'dan quzu içalatı almışdı. Belə pakovkalanmış şəkildə içərisində demək var idi. Ağciyər, qaraciyər, ürək, bir də ki belə hansı ki uzun belə borusu, turba. Bunun dadını bilirəm, dadlı olur. Ancaq yəni bişirmişəm bir neçə dəfə. Ancaq baxın bunu bilirəm. Ancaq bunun adını bilmirəm həqiqətən də. Yəni bilmirəm. Yalan demək istəmirəm. Nəysə ki biraz vloqa başlamamışdan öncə, yəni sizlə salamlaşmamışdan öncə doğramı bişirmək üçün göyərtimi yudum, təmizlədim, doğradım. Bir də yeməyim üçün soğan doğradım. Tavamı qəşəng qızdırmışam. Belə cızbız olacaq indi. Daha sonra burada olan içalatımı boş tavamın içərisinə tökəcəm. Birinci yağsız bir şəkildə. 1, 2, 3, bismillah. Aha. Töktükdən sonra kızlar bunu qəşənglik qovuracağım. Hansı ki rəngi dəyişənə qədər. Demək kızlar, artıq burada içalatımı qoymuşam bişir, yağsız bir şəkildə. Baxın, belə şişiblər qəşəng. Oradan bilmirəm nə qədər yaxşı görə bilirsiniz ya yox. İndi suyunu buraxıb gözləyirəm suyunu çəksin. Bunu qeyd etmək istəyirəm ki, quzu içalatı olduğu üçün, yəni yumşaq bir içalat olduğu üçün hər birini bir yerdə bişirdim. Amma dana içalatı olanda, hə, onda da ağciyərlə qaraciyəri bir yerdə bişirirəm, amma ürəyi ayrı, çünki ürək çox bərk olur. Amma quzu bilirsiniz ki, yumşaq bir ət olduğu üçün içalatı da yumşaqdır. Bax, balaca da ürəyi var idi. Ona görə mən bu üsulla bişirirəm qızlar. Həmişə də belə bişirmişəm və həmişə də belə deyim də istər ürəyi, istər qaraciyər, ağciyər. Bəzi xanımlar ayrı-ayrı bişirib birləşdirir və yaxud da birinci öncədən bilməm qaraciyərimi bişirirlər yoxsa ağciyərimi. Yəni belə deyim ki, mən bütöv hamısını bir yerdə bişirirəm, ayrı-ayrı bişirmirəm. Hər birini bütöv bir şəkildə eyni qazanda bişirirəm və çox gözəl də olur. Hər bir də yumşaq bişir. Burada iki balon qatığım var. İndi içərisinə demək yarım, elə bil ki, iki bankaya yarım banka su əlavə etdim. Daha sonra burada yumuş olduğum düyülərim var və mən keçən dəfə paylaşım edəndə doğayla bağlı xanımlardan yazan olmuşdu ki, bir dənə yumurta sındırıram. Xanımlardan yazan olmuşdu ki, bəs bir dənə yumurta uzun düyü vurmaq olmaz. Gərək balaca düyü vurmaq lazımdır, yumru düyü. Bir də mənim bir dolma bir yox. Ümumiyyətlə, dolma reseplərində də mən uzun düyüdən istifadə edirəm. Ona da qızlar, xanımlar yazmışdı ki, bəs yumru düyü daha yaxşıdır. Qızlar, mən uzun düyünü sevirəm yeməklərdə istifadə etməyi və un. İndi bunu yaxşı qarışdıracağım. Ona görə yeməklərimdə uzun düyüdən istifadə edirəm. Çünki görüntü mənim üçün çox önəmlidir. Və belə deyim, düşünürəm ki, fərqi yoxdur. Elə uzun düyüdə, yumru düyüdə yeməyi dadlı edir. Əsas o yeməyin düzgün şəkildə bişməyidir. Tam bir şəkildə, yəni bişməyidir. Tamı nə mənada deyirəm? Yəni çiy olmamalıdır. Tam bişməlidir. Bişdikdən sonra, yaxşı bişdikdən sonra düzgün təmiz yuyulub bişdikdən sonra onsuz da dadlı olur. Sadəcə görüntü mənim üçün çox önəmli olduğu üçün ona görə də mən yeməklərində belə deyəndə yumru düyüdən istifadə etmirəm. Uzun düyüdən istifadə edirəm. Aha, demək ununu, düyüsünü və yumurtasını qatığıma əlavə etdikdən sonra bunu bir qəşəng-qəşəng qarışdırıram. Daha sonra altını yandıracam və qoyacam qaynamağa. Hansı ki, uşaq qapaq qaynadıqdan sonra da doğramış olduğum
göğertini əlavə edəcəm. Bir də gördüyünüz kimi keçən dəfə paylaşanda yazan xanımlar olmuşdu ki, bəs soğan, bəli qızlar, mən uzun soğandan istifadə edirəm. Və çox gözəl də dadlı olur. Əgər sizə də xoş gəldisə, istifadə edə bilərsiniz. Yəni dadına heç bir pis təsir göstərmir, əksinə. Demək, mən hansı göyərtlərdən istifadə etdim qızlar? Spanaq, şüyüd, yaşıl soğan, bir də çöl kişnişi. Həmişə də belə edirəm və çox ləzzətli dadlı da doğam alınır. İndi bunu qarışdıra-qarışdıra gözləyəcəm qaynasın. Bu da artıq pişməyə doğru gedir. Suyu yavaş-yavaş azalır. Daha sonra görək nələr olacaq. Demək, qızlar, iç alatımın suyu demək olar ki, azalıb. İndi yağ əlavə etmədən istəyirəm soğanı əlavə edeyim. Biraz da soğanla bu cür qovurum. Daha sonra yağını əlavə edib bir yerdən pişirəcəm. Və əlavə olaraq da heç bir şey əlavə etməyəcəm. Soğan və iç alat sadəcə olacaq. Hər şeyin çiğ halı mənə daha xoş gəlir. Çünki çiğ halda olanda daha gözəl görüntü olur. Rəngi pişəndən sonra bütün rəng bozulur. Dur, qaynayır. Qaynamağa doğru gedir də belə. Qızlar, yeməklərim bişdi. İndi yerlərini dəyişib doğanda daha yaxından göstərəcəm sizə. Qəşəng iç alatım bişib. Hər birinin də ayrı-ayrılıqda, ağciyərində, qaranın da, ürəyində dadına baxdım. Qəşəng yumşalıb, duzun da, istiotun da səpdim. Soğan, bir də yağ. Qəşəng bişirdim. İndi bunu qoyacağım kənara. Artıq burada da doğam hazırdır. Bir dəqiqə. Baxın. Burada da doğam bişdi qızlar. Qəşəng qatığı qaynamağa, qaynara düşdükdən sonra, qaynamağa başladıqdan sonra qəşəng yuduğum, təmizlədiyim, doğradığım, doğrayandan sonra bir daha da yudum qızlar ki, yaşıl suyu geçsin. Daha sonra göyərtimi səp tökdüm içərisinə və qarışdıra-qarışdıra hansı ki yenidən göyərti ilə birlikdə qaynayana qədər qarışdırıram. Öz təcrübəmə əsasən sizə doğayla bağlı bu cür, yəni rəngi ağ, gözəl bir doğa qatılığı normal qaydasında və qaldığı zamanda daha da ləzzətli olan çürüməyən doğanı necə hazırlayıram mən sizə belə deyim, əsas puf nöqtələr. Əsas puf nöqtələrdən biri odur ki, doğamıza çox su vurmamalıyıq. Yəni, qramaj olaraq mən bir neçə doğa reseptində dedim bunu, amma yəni doğaya nə qədər az su vurularsa, doğa o qədər qatılığı da normal olar və su çox vurulan zaman da doğanın belə deyimdə üzərindən istənilməyən su qatı əmələ gəlir və bu da doğanın həm dadsız olmasına, həm də görüntü olaraq pis görünməsinə səbəb olur. Ancaq qatı doğa heç bir zaman üzərində su yığıb saxlamır. Daha sonra göyərtisinin də gözəl olmağını istəyirsinizsə, yuyub, doğradıqdan sonra yenidən bir az da suyun içərisində saxlayın, daha sonra süzün. O zaman yaşıllığı gedir və doğanız gözəl rəng alır. Bir də bir şey demək istəyirdim. Nə deyəcəkdim? Aha, bir də əsas indi bilməm kim necə hazırlayır. Doğanın ilk öncə qatığını qaynamağa qoyduqdan sonra, qatıq kansı ki qaynara düşdükdən sonra göyərtini əlavə edib bir 5-10 dəqiqədə o cür qaynadan zaman onda həqiqətən də gözəl bir doğa əldə etmək olur.
Rəngi ağappaq, tərtəmiz, gözəl bir doğa. Və doğanın ləzzətinə qaldıqda isə duz miqdarını, duzu nə zaman atmaq lazımdır? Qızlar, görürsünüz, hələ buxar çıxır. Tam buxar çıxdıqdan sonra, tam istilik getdikdən sonra ilk istilik, ilk buxar. Hələ biraz gec içəcəksinizsə, gözlüyün biraz daha soysun. O zaman duzunu səpirəm mən. Duzunu o zaman səpdiyim zaman, belə deyim də, duz miqdarını ayarlaya bilirəm. Amma isti-isti duz səpən zaman doğaya, o zaman doğa soyduqca doğanızın qırdız olduğunu görə bilərsiniz. Çünki isti olanda duzu səpəndə o qədər də tutmaq olmur. Ancaq hansı ki doğa soyur, soyduqdan sonra duzu səpiləndən sonra artıq bilmək olur ki, bu doğaya əlavə duz əlavə etmək lazımdır, yoxsa yox. İndi yeməklərimi qoyuram kənara, qaynata mənə gəlməyib. Laklarım məni narahat edir, çünki artıq getməyə doğru iş gördükcə, səhər durub iş görmək, sonra yemək, bu yeməkləri bişirdikcə də çıxan qablar oldu, onları yumaq. İndi ona görə qaynatam gəlinə qədər gedib dırnağımın laklarını dəyişəcəm. Ondan sonra da nə çəksəm, nə çəkməyi, nəyi çəkməyi bacarsam, çəkib sizlərlə də bölüşəcəm. Qızlar, demək, getdim laklarımı dəyişdim deyəndə eyni lakı vurdum, çəkdim. Ancaq ki, laklarımı sildim, daha sonra yenidən eyni lakı çəkdim. Çünki artıq biraz getmişdi və mən narahat edirdi. Biraz da lak gedən kimi dırnağımda dəyişməsəm çox narahat oluram. Nə iş görə bilmirəm, nə də ki, rahat ola bilmirəm. Və özümə indi kofi hazırlayacaq. Belə deyim, mən çox kofi içən deyiləm. İçəndə də bu gördüyünüz Nescafe-lərdən içirəm. Üçü birində qarışıq mini bulardan. Çünki bunlar mənə çox ləzzətli və dadlı gəlir. Belə deyim də, çox kofi içənəm yox. Daha çox kofi ilə çay arasında qalsam, çayı seçənəm. Ancaq bəzən olur ki, çox yorğun olanda və yaxud da bəzən də olur ki, elə ürəyim istəyir. Bunu da hazırlayıb içirəm bir paçka. Daha sonra içərisinə biraz şəkər əlavə edəcəm. Bir də içərisinə əlavə edəcəm quru süd. Bir də südü bol-bol tökürəm, çünki südlü sevirəm. Sonra bir bunu keçən qarışdırım. Daha sonra isti suyunu əlavə edirəm. Keçən qarışdırıram. Biraz soyduqdan sonra da götürüb içəcəm. İndidən mənə nuş olsun. Və kofedə qarışdırılan zaman bu səsə bayılıram. Baxın, bilməmi nə qədər eşidəcəksiniz. Bu səs xüsusilə, ümumiyyətlə, çayda yox, amma kofedə bu səs mənə, ümumiyyətlə, çayda belə səs olmur. Amma kofeni hazırlayan zaman belə spesiyalni bu səs olur və bu mənə çox-çox xoş gəlir. Belə, indi biraz soysun, sonra keçin içini buralarda yığışdırın. Demək, qızlar, şirniyyatımız bitmişdi çayla içmək üçün. Mən də rulet hazırladım. Qəşəng, dəfələrlə hazırlayıb paylaşmışam deyə ona görə də hazırlanma qaydasını göstərmədim. Ancaq 8 yumurta, 200 qram şəkər, 200 qram un, 1 paçka qabartma, 1 paçka da vanildən istifadə etdim. Qəşəng köpdü. Daha sonra burada şonkam var. Onunla bir də ki, 2 dənə də banan doğradım. Mən hər şeyi bol etməyi daha çox sevirəm.
Ona görə də bananı bol-bol doğradım ki, qəşəng olsun. Daha sonra skuşonkamdan hər tərəfinə çəkirəm. Siz istədiyiniz içlikdən istifadə edə bilərsiniz. Fərqi yoxdur. Bunu hazırlayın, biraz özünü tutsun. Daha sonra çayla içərik. Yoldaşım tapşırdıqlarımı aldı, gətirdi. Oradan da marketdən də döndüm ona gələ. Və mamam biraz mənə pay göndərmişdi. Onları da çəkdim, sizə göstərdim. Yəni bundan öncə. Demək, indi buradakı qabıma elə mamamın göndərdiyi şəkəri tökəcəm. Məncə məndən hamı razılaşar ki, dünyada ana payı qədər şirin ikinci bir payı yoxdur. Az da versə, çox da versə, nə verir versin, düşünürəm ki, ana payının yerini heç nə vermir. Allah hər kəsin anasını qorusun. Bizimkilər də içində inşallah. Mən də qəşən həvəslə açdım, yığışdırdım, çəkdim. Sizə də göstərdim. İndi şəkərimi qabıma yerləşdirəcəm. Daha sonra keçəcəm inşallah dondurma hazırlamağa. Onda sizlərlə çəkib bölüşəcəm. Daha sonra qaynatam gələndən sonra yemək falan yeyib eləyəcəklər. Daha sonra yoldaşımın bir iş var, onun arxasıca gedəcəklər. Mən də nə hazırlasam, nə çəksəm, sizlərlə bölüşəcəm inşallah. Bu cür olanda rahat istifadə edirəm. Gətirib oraları siləcəm. İndi dondurma hazırlayıram qızlar. Bu resepti artıq sizlərlə bölüşmüşəm. Bugün biraz daha çox hazırlamaq istəyirəm. Onun üçün 2 skuşonkadan, 2 demək, qaymaqdan istifadə edəcəm. 2 paçka qaymaq, 1 dənə skuşonka, 1 belə qap skuşonka və demək istifadə etmək hazırlayandan sonra bananlı etmək istəyirəm. Burada çiyələyim var, çiyələkli etmək istəyirəm. Bir də ki, şokolad
Yaxından biraz əlavə edəcəm. Belə porsiyonluq qablarımı da edəcəm. Artıq keçən dəfə görmüşdünüz. İndi keçək hazırlanmasına. Orada ətraflı danışmışam. Burada da deyim ki, baxın, biraz miqdarını artırmaq üçün daha çox istəsəz hazırlamaq. Onda 2 paçka qaymaqdan 1 qabda skşonkadan istifadə edə bilərsiniz. İndi görək nə qədər çox alınacaq. Öncədən qaymaqlarımı belə deyim, soyuducuda saxladım. Biraz saxladım buzluqda. Daha sonra alt gözə qoydum. Çox da don halda olmamalıdır, amma soyuq halda olmalıdır. İstifadə etdiyim qaymaq sütaş qaymağıdır. Belə deyim qızlar, qaymağın heç bir fərqi yoxdur. İnanın, çox-çox dadlı olur. Keçən dəfə dediyim kimi, bəzən hansı ki yemək kanalları reseptində orada vurğuluyorlar, qeyd edirlər ki, qaymaq 33% qaymaq olmalıdır. İnanın o qədər dadlı olur ki, heç bir fərqi yoxdur. Sadəcə 33% qaymaqlar daha çox köpür. Amma elə də belə də eyni daddır, yəni fərqi yoxdur. Onun içində rahat-rahat əlinizin altında hansı qaymaq varsa ondan istifadə edə bilərsiniz. Qaymaqlarımı qəşəng tökəcəm. Daha sonra bunu bir mikserlə qəşəng açacağım. Mənim çox səbrim çatmır, belə deyim, qarışdırmağa. Amma sizin nə qədər çox səbriniz çatırsa, o qədər çox qarışdıra bilərsiniz. Çünki dad eyni olduğu üçün o qədər də belə deyim də özümü öldürmürəm. Amma siz istəsəz biraz özünüzə öldürə bilərsiniz. İndi bunu qarışdıraq qəşəng. Daha sonra içərisinə skşonkasını əlavə edib yenidən bir daha qarışdıracaq. Qızlar, qəşəng skşonkayla qaymağı bir-birindən qarışdırdım. Gördüyünüz kimi. İlk öncə qaymağı qəşəng çırpdım mikserlə. Daha sonra içərisinə bir bütöv qab skşonkamı əlavə etdim. İndi qablarıma yığacağım. Daha sonra da inşallah içərisinə meyvələrimi əlavə edəcəm. Səliqəli bir şəkildə qablarımızı doldururuq. Siz istədiyiniz qabdan istifadə edə bilərsiniz. Lap istəsəz bütöv bir qabın içərisinə də yığıb dondura bilərsiniz. Qızlar, burada hal-hazırda biraz qalır. Ancaq bunu qoyuram kənara. Bunları hazırlayın. Daha sonra keçəcəm ona. 3 dənə belə porsiyonluq qablara ayırdım. Daha sonra indi birini banalı edəcəm. Ona görə bir bananı qəşəng əzəcəm. Əzdikdən sonra birini içərisinə tökəcəm. Və tökdükdən sonra da qarışdıracaq. Və gördüyünüz kimi 2-3 barmaq belə deyim də az yığmışam içərisinə. Niyə? Çünki içərisinə də meyvələri əlavə edən zaman artacaq. Ona görə də aşıblaşmasını istəmədim. Bunu qəşəng əzirəm. Daha sonra İçərisinə əlavə edirəm. İçərisinə də əlavə etdikdən sonra ehtiyatlı bir şəkildə kənara daşmaması üçün ehtiyatlı bir şəkildə qarışdırıram. Eyni ilə çiyələyi də. Daha təkrar göstərməyəcəm. Eyni ilə çiyələyi də əzib içərisinə töküb qaşıqla qarışdırıram. Amma qarışdıran zaman ehtiyatlı olmaq lazımdır, amma tam qarışdırmaq lazımdır ki, hər tərəf, yəni içərisində topaqlıq qalmasın. Daha sonra qapaqlarını örtürəm. İstəsəz 1 sutka saxlayın qızlar, istəsəz də 4-5 saat içərisində saxlayıb yeyə bilərsiniz. Keçən dəfəki videomda dediyim kimi, keçən dəfə hazırlayıb
paylaşdım vlogumda. Dediyim kimi, tərkibində heç bir qatqı maddəsi olmadığı üçün ona görə də belə deyim, buz halında donur. Biraz donur və bəs edir. Gördüyünüz kimi bunları hazırlayın. İnşallah son halını sizə göstərəcəm. Yəni soyuducuya qoymamışdan əvvəl halını göstərəcəm. Qızlar, demək bunları hazırladım. Burada mənim 2 sadə dondurmam var. Yəni içərisində heç bir şey əlavə etməmişəm. Bu ikisi sadədir. Bu çiyələklidir. Bu da bananlıdır. Son olaraq da bunun içərisinə şokolad yağı əlavə edəcəm. Bir dolu-dolu şokolad yağı. Şokolad yağını niyə sonda əlavə etdim? Yəni son olaraq, çünki mikserlə qarışdırmaq istəyirəm. Onun üçün. Mikserlə daha yaxşı qarışacağını düşündüyüm üçün sonda əlavə etdim. Bunu bir qəşən qarışdıracağım. Daha sonra qabıma yığacağım. Qızlar, siz istədiyiniz içlikdən istifadə edə bilərsiniz. Necə yəni içlikdən? Yəni dondurmanı hazırladıqdan sonra istədiyiniz kimi, istədiyiniz meyvələrdən, istədiyiniz bol sütundakı ləfədən istifadə edə bilərsiniz. Mikserə ehtiyac olmadı. Bu cür qarışdıracaq. Gördüyünüz kimi qızlar, biraz rəngi qarışıqdır. Biraz kakao, belə deyim də şokoladlı, biraz da öz ağ rəngi. Ona görə bunu bu cür saxlayacaq. Tam da şokoladlı eləmək, yəni belə deyim də şokolad rənginin alınmağını istəmirəm. Bu cür daha gözəldir. İndi bunu da qabına yığım, daha sonra göndərəcəm buzluqda, özlərini tutsunlar. Qızlar, artıq dondurmalarımı soyuducunun buzluğuna qoymağa tam hazırdır. Gördüyünüz kimi 2 paçka demək, qaymaq bir qabda, skuşonkadan məndə bu cür 5 ədəd ayrı-ayrılıqda. Demək, dondurma çıxdı. Belə deyim qızlar, əgər siz də mənim kimi bu cür porsiyonluq qablarda edəcəksinizsə, ən azı, belə deyim, və içliyini çox edəcəksinizsə, ən azı 1-2, belə bir az daha, tam 2 deyil, amma yəni bir az daha az içərisində doldurun qabın, daha sonra içliyi içərisində əlavə edin. Çünki İçliyi içərisinə əlavə edən zaman daha bir qatılaşır və aşıb daşmaması üçün tam ağzına qədər doldurmayın. Amma yox, sadə halda edəcəksinizsə, heç bir şey qatmayacaqsınızsa, gördüyünüz kimi bu tam şəkildə ağzına qədər doldurmuşam. Bu ikisi sadədir, bu çiyələklidir, bu gördüyünüz kimi şokolad yağı tərkibində yəni. Bu da bananlı. İstədiyiniz qaymaqdan istifadə edə bilərsiniz. Artıq qızlar, bilmirəm, əgər çəkə bilsəm, alındıra bilsəm, çəkə bilsəm, son hallarını da sizə göstərəcəm. Çəkə bilməsəm də çiyələkli ilə sadəni göstərmişdim sizə keçən vlogda. Ona görə də inşallah alındırsam, əgər yeyilməsə, bananlı bir də şokolad yağlısını sizlərlə bölüşəcəm. İstədiyiniz skuşonkadan, istədiyiniz qaymaqdan istifadə edə bilərsiniz. Dadı möhtəşəm olur. Əgər balaca bəbələrinizə vermək istəsəz, elə bil ki, qoyun soyuducuya bir saat qalsın orada. Çünki bir saat içərisində donmur. Bir saat qalsın, daha sonra götürüb verə bilərsiniz. Yəni, özün tutması üçün lap çağalara vermək istəsəz isə soyuducunun aşağı gözünə qoyun. Bir yarım saat falan özünü tutsun. Daha sonra yedizdirə bilərsiniz. Ancaq böyüklər üçün isə 4 saat, 5 saat, 1 sutka belə qalması önəmli, yəni qalması problem deyil. Bir də nəsə deyəcəkdim yadına. Hə, bir də onu deyim ki, mən hazırlanan zaman çıxardıb 3-4 dəfə yarım saatdan bir qarışdırmıram. Necə qoyuramsa elə də qalır. Dadı, ləzzəti, belə deyim, qıvamı, qatılığı
çok məni qani edir, mühtəşəmdir. Həqiqətən də belə deyim, mağazinlərdə, marketlərdə olan buzlu dondurmalar alıb yeməyə ehtiyacı yoxdur. Ev şəraitində mühtəşəm 2 belə deyim, ingredientlə əlavə olaraq da içərisinə istifadə etdiyiniz içliklər, banan, şokolad yağı, çiyələk, kokos qırıntısı olsun, qoz ləpəsi, fındıq ləpəsi fərqi etməz. Əlinizin altında nə varsa istəsəz də sadə halını, ki mən daha çox sadə halını çox sevirəm. Çox-çox ləzzətli olur qızlar, hər birinizə məsləhət görəcəyim də artıq yay gəlir. İnşallah mən tez-tez hazırlayacağım. Sizə də məsləhət görürəm. Allah rozunuzu bol eləsin. İnşallah siz də tez-tez hazırlayın. İndi bunları qışa qoyum soyuducuma. Soysunlar. Yəni tutsunlar özləri. Qızlar, indi sizə dondurmalarımın son halını göstərmək istəyirəm. Artıq bugün vlogumun ikinci günüdür. Qaynatam artıq çıxdı getdi rayona, evlərinə qayıtdı. Yoldaşım işə getdi, mən də bugün artıq inşallah bugünkü vlogumu, yəni bu vlogumu sonlandırmaq istəyirəm. İlk öncə sizə dondurmalarımın son halını göstərəcəm. Daha sonra yoldaşıma alça tapşırmışdım. Turşu hazırlamaq üçün, alça turşusu hazırlamaq üçün. Ona görə mənə qəşəng alçalar alıb iri-iri. Dondurmaları sizə göstərdikdən sonra bunları qəşəng yuyub qış üçün turşusunu hazırlayacağım. Onu da inşallah sizlərlə bölüşəcəm. Bunu qoyum kənara. İndi qızlar, gördüyünüz kimi burada çiyələkli, bananlı, sadə, bir də kakaolu, daha doğrusu şokolad yağlı, dondurmam burada hazırdır. Belə mənim dondurma qaşığım var. Ancaq belə bir şey deyim də, böyük qabda olan zaman, dondurma böyük qabda olanda bilirsiniz ki, bu qaşıqlarla özümüzə tərəf çəkə-çəkə-çəkə-çəkə toplar hazırlaya bilirik. Çox asan olur. Ancaq bu qablar çox xırda olduğu üçün alınacaq mı, alınmayacaq mı bilmirəm. İndi birini prob edib, hansı ki sizə belə ortaya qarışıq hazırlamaq istəyirəm. Görün necə olur. Demək burada gördüyünüz kimi çiyələkli dondurmamdır. İndi görüm, əgər alınsa hazırlayacağım. Alınmasa da hər birini keçən dəfəki kimi qaşıq-qaşıq çıxardıb göstərəcəm. Belə alınır ancaq. Tam toplar halında alınmır qızlar, amma idarə edər. İndi gərək sadəsini alta qoyardım. Bu bananlı. Sadəsini qoymaq istəmirəm qızlar, çünki sadə bilirsiniz ki, sadədir. Rənglərin daha sonra burada da artıq nisbətən görək sala biləcəyim bunu. Bir qaşıq götürüm. Gördüyünüz kimi qızlar, bir gecə saxlamağıma baxmayaraq tam donmuyub. Çünki tam donmur. Bir dənə də çiyələyi qoyum. Əgər, yəqin ki, nə dediyimi başa düşdünüz, əgər böyük qabda etmiş olsaydım, o zaman rahat-rahat toplar alındıra bilərdim. Ancaq indi alındırmaq olmur, çünki qab balacadır, çıxartmaq heç də asan deyil. Bunu da belə qoyaq bura.
kaşarı koyun kenara. O kadar tatlı. O kadar tatlı. İnanın kızlar, satışda aldığınız dondurmalardan qat qat ləzzətli. Mən bu cür qablarda hazırladım. İstədiyiniz qablarda hazırlaya bilərsiniz. Heç bir fərqi yoxdur. Bu cür mənə daha rahat gəlir. Niyə? Çünki balaca porsiyonluq şəkildə olur və istədiyimiz zaman çıxardıb yiyə bilirik. Böyük qabda olanda istərsəməz götür qoy, götür qoy. O zaman rahat olmur. Amma təbii ki, dediyim kimi, istədiyiniz qablarda hazırlaya bilərsiniz. Çox dadlı, çox ləzzətli. Məndə top şəklində çox alınmadı. Çünki ev şəraitində olduğu üçün çox da donmur. Təbii olduğu üçün. Ancaq bir də onu deyim ki, qablarım balacaydı. Gördünüz necə götürdüm. Belə özümə çəkə-çəkə qaşığı gətirsəydim, əlbəttə ki, gözəl yumru toplar alınacaqdı. Bu da dondurmamın son halı qızlar. Həqiqətən də 100% rahat, içiniz rahat olaraq hazırlaya bilərsiniz. Mən bir çox dondurma reseplərində, kanallarda bölüşəndə görmüşəm ki, xüsusilə 33%-li dondurmanı deyirlər və qaymağı deyirlər. 33%-li qaymaqda qaymaq tamamilə köpür krem halına gəlir. Amma belə deyim qızlar, məcbur deyilsiniz. Şəxsən mən öz təcrübəmə əsasən deyirəm ki, məcbur deyilsiniz 33%-li qaymaq almağa. Əlinizin altında nə varsa onu hazırlayın. Bir də ki, qaymağın elə də krem halına gətirib çıxartmağa da ehtiyac yoxdur. Bir az çaldıqdan sonra, skşonkasını da əlavə etdikdən sonra eyni dad, eyni ləzzət olur. Belə, indi mən bunu qəşən yeyim. Bunları da qoyum soyducuya. Daha sonra keçək. Son olaraq da alça turşumu hazırlayım. Hazırlamışkən də sizlərlə də bölüşüm. Qızlar, indi turşumu hazırlayıram. Burada dəqiq bilmirəm neçə kilo alça var, amma tərtəmiz yudum. Bizə lazımdır böyük iri. İriliyi fərqi yoxdur. Yəni, bərk alça lazımdır. Çünki yumuşaq alça olarsa, o zaman alça turşumuz da yaxşı alınmaz. Daha sonra mən istifadə edəcəm duzdan, hansı ki turşular üçün olan duzdan. Mən normalda bundan xörək duzu, bundan normalda yeməklərimdə də istifadə edirəm. Yəni evdə istər turşularda, istər yeməkdə bu duzdan istifadə edirəm. Daha sonra lazım olacaq uksus. Məndəki uksus 72%-lidir. Siz 70%-lidir. Siz 72%-lidən də istifadə edə bilərsiniz. Yəni sizə necə rahatsa. Demək, bankalarının qapaqlarını qəşəng qaynar suda, yəni isti suda qaynatdım və bankalarımı da qəşən-qəşən köpüklü paraşoklu su ilə qəşən yudum. Daha sonra da belə əlimi yandıracaq suda bir neçə dəfə belə yaxaladım. İndi qəşən bankalarımın içərisini yığacam qızlar. Yığdıqdan sonra da çaydan da çay qaynadıb üzərinə tökəcəm. Keçək yığmağa. Mən ilk öncə birini göstərim. Nə cür yığmaq istəyirəm qızlar? Artıq 2 ildir ki biz evliyik və bizim birinci evliliyimizin ilk belə deyim ayları yay ayına düşmüşdü. 2019-un yay ayına və həm 2019-un yayı, həm də 2020-nin yayı, yəni 2 yay mən əlim, yəni bacardığım qədər İstədiyimiz hər şeyləri qış üçün hazırladım və hazırladığım zamanda bildiklərim də var idi, bilmədiklərimdən də təcrübələr əsasında, yəni təcrübələndim, belə deyim. Ona görə də bir şey qeyd etmək istəyirəm. Duzu öncədən, belə deyim, altdan tökmək istəyirəm. Çünki içərisinə bunları yığdıqdan sonra çox hündür olur bəzən. O zaman da duzu töküb üzərinə qaynar su tökən zaman duz ətrafa sıçrayır. Burada belə bir çürüyü var. Çürüyü deyil əslində, belə balaca nöqtə, bilmirəm. Bunu götürüm, götürməyim, yəni xarab olmaması üçün turşuda. Aha, demək, duzun üzərinə su tökülən zaman, o zaman duz çırtdır kənarlara. Ona görə də duzu bu dəfə istəyirəm ki, öncədən əlavə edim. Bir qaşıq
Bu banka üçün bir kaşık xörək duzumu əlavə etdim. Bismillah. İnşallah bu il hər kəs üçün, yəni bu 3 ay hər kəs üçün bol ruzu, bərəkətli il olar ki, hər kəs evində istədiyi hər bir şeyi rahat-rahat hazırlayar qış üçün. Çünki qızlar məncə hamı razılaşar məndən ki, qışda və alçalarımı bir-bir tək-tək əlində yumuşam və məndən hamı razılaşar ki, hansı ki yayda hazırladığımız hər bir şey qışda demək olar ki, yəni necə lazımdır, əlimizdən tutur. Çox-çox, istər özəl günlərdə, istər bayramlarda, istər evə qonaq gələn zaman, yəni hər vəziyyətdə çox, mənə şəxsən çox rahatdır. Yayda nə bağlayıramsa, qışda çox rahat oluram. Hələ mənim keçən evdən bağladığım bəzi belə deyim, şeylər qalıb, mürəbbələr falan. Aha, bunu da görüm bura. Aha. Gördüyünüz kimi qızlar yığdım. Mən 3 banka götürmüşəm. İndi görüm 3 bankaya çatacaq, çatmayacaq. Yəqin ki, çatar ya da artıq qalar, çatmasa da heç nə. Dolu-dolu buna da tökürəm. Siz alça turşusunu necə hazırlayırsınız qızlar? Qoyun bunun uksus, yox, uksusunu sonda tökəcəm. Çünki qaşığı da uzadıracam, yaş olacaq. Bunu da yığım. Siz alça turşusunu necə hazırlayırsınız? Yorumlarda yazarsınız. Səhv etmirəmsə, bu turşuya sarımsaq vuranlar da var. Amma mən yəni, bu turşuya sarımsaq yaraşdırmıram. Amma təbii ki, zövqlər müxtəlifdir. İstəsəz, bada bilərsiniz. Daha sonra qəşəng, bu hazır. Daha sonra qəşəng qaynar-qaynar, yəni tam belə çox paqa-paq yox. Qaynadıqdan sonra ilk bir də belə deyim də buxarı çıxan suyumu, qaynamış suyumu əlavə edəcəm. Üstünə daha sonra ağzını kip bağlayacağım və tərs çevirəcəm. Tərs çevirdikdən sonra bir sutka o cür gözləyəcəm. Daha sonra mən bankalarımı demək yığıram divanımın altına. Divanımın altı qalxır. Açıb, yəni qaldırmaq olur. Ona görə də yığıram divanımın altına və qış boyu qəşəyin yiyirik. Allah hər kəsin ruzusunu bol eləsin. Hər bir xanım evində istədiyi hər bir şeyi yay, qış, fərqi yoxdur hazırlasın və şirin ağızla da yesinlər. Aha, gördüyünüz kimi qızlar 3 banka çıxdı. Burada da biraz qalır, bunu da yəqin yeyərik. Bunun içərisinə indi hər birinin içərisinə biraz uksus əlavə edəcəm. Amma çox yox. Belə deyim də, bugün bu da balaca qaşığım. Bu qaşıqlarım balacadır biri, birindən nisbətən balacadır. Bu balaca qaşıqla bir uksus tökürəm hər birinin üzərinə. Daha sonra kameranı söndürəcəm. Belə deyim də, bir dəfə qaynatdım suyu çaydan da. İndi yenə bir daha qaynadacam, isti olsun. Daha sonra gətirib bunların içərisinə tökəcəm, onu da inşallah sizlə görüşəcəm. Qızlar, demək çaydanım bir daha qaynadı, biraz istiliyi keçsin. İndi bir-bir üzərinə tökəcəm. Birini göstərəcəm, obusiləri də göstərməyəcəm, çünki tökən zaman bağlamaq lazımdır. O zaman da çəkilişlə də biraz rahat olunur. Bismillah. Birinci az tökdüm ki, biraz banka o istiliyi götürsün. Bismillah. Daha sonra
Tökən zaman birdən-birə tökməyə çalışmayın. Ki tam yəni Allah bağlasın bir çatlama falan olmasın. Daha sonra qəşəng ankamı qoyuram və bunu kit bir şəkildə bağlayıram. Su isti olduğu üçün onsuz o dəqiqə belə vakumlanır. Daha sonra bağladıqdan sonra da ehtiyatlı bir şəkildə yoxluyuruq. Əgər heç bir axıtma yoxdursa belə də yoxlaya bilərsiniz. Belə. Əlinizlə də yoxlaya bilərsiniz. Əgər heç bir axıtma, heç bir əliniz su olmadısa, əlinizdə su tökülmədisə, demək, mən biraz belə isti şeylərdən, banka ilə falan iş görəndə biraz çəkinirəm, sözün düzü. Çünki istidir nə qədər olmasa, ehtiyatlı olmaq lazımdır. Gördünüz ki, uje, demək, su əlimizə dəymir. Də yoxlayım. O zaman bankamızın qapağı tam bağlanıb deməkdir. Tam bağlandıqdan sonra bankamızın qapağı tərs çeviririk və tərs çevirdikdən sonra bir gün belə, yəni sabaha qədər belə saxlayıram bir kənarda. İstəsəz üstünü bir dəsmalla örtə də bilərsiniz, istəsəz örtməyə də bilərsiniz. Bu cür qəşən qalır, tutur özünü, daha sonra da götürüb istədiyiniz yerə qoyuruq. Eyni ilə də bunları da eləyim, sonda da sizə göstərəcəm. Qızlar, artıq bankalarım hazırdır, turşum hazırdır. Sizə bir puf nöqtə verim. Hansı ki, belə deyim də, təzə başlayan xanımları nəzərə alaraqdan, onsuz da mən nəyi məsləhət kimi edirəmsə, deyirəmsə, yeni mətbəxə başlayanlar və yaxud da nələrisə yeni öyrənmək istəyənlər və cavan qızlarımız üçün deyirəm. Çünki kanalımda hər yaşa uyğun xanımlar var və təbii ki, yaşı böyük olan xanımlar hər şeyi bizdən, cavanlardan daha yaxşı bilirlər. Ancaq bir şey var ki, günü-gündən praktik şeylər öyrənmək daha xoşdur. Nə qədər yaş böyük olsa da öyrənmənin yaşı yoxdur. Demək, sizə bankalarla bağlı iki öz təcrübəmə əsasən puf nöqtə demək istəyirəm. Birinci, hansı ki, bayaq göstərdiyim nisbətən uje soyublar, ona görə rahat əl vura bilirəm. Hansı ki, bayaq bağladıq, bağladıqdan sonra əllə belə yoxluyuruq, belə toxundururuq. Görək, əgər əlimizdə heç bir su damcısı tökülmürsə, o zaman bankamızın qapağını demək ki, düzgün bağlamışıq. Və ən əsası, əgər bankanı bağladıqdan sonra bu gördüyünüz qapaq hissə yuxarı doğru köpərsə, yəni yuxarı doğru belə şişərsə, demək ki, bankada problem var. Açıb, içindəki yeməkdirsə, tərəvəzdirsə və yaxud da mürəbbədirsə, indi bəzən olur ki, yeməkdirsə, onu təzdən bir buğum qaynatmaq lazımdır. Mürəbbə və yaxud da belə turşulardırsa, yenidən qapağı bir qaynadıb və yaxud da qəşəng qapağın hər tərəfini tərtəmiz silib, eləcə də bankanın kənarlarını silib, kip şəkildə bağlamaq lazımdır. Yox, əgər bankanı bağladıqdan sonra gördüyünüz kimi heç bir şişmə, heç bir köpmə yoxdursa, əksinə batıbsa aşağı, demək ki, bankamızın qapağı düz bağlanır. Demək, nəymiş? Yuxarı qalxan zaman, əgər köp şəklində yuxarı qalxsa, demək ki, düzgün bağlamayıb. Amma aşağı çöküpsə, heç bir şişlik falan yoxdursa, belə düppə düzdürsə, gördüyünüz kimi, baxın, belə. Belə düppə düzdürsə, demək ki, bankamızın qapağı düzgün şəkildə bağlanır. Bunu da göstərim sizə, baxın. Nə demək istədiyimi başa düşdünüz. Bu da belə. Bu da aşağı. İndi mən qoyacağım qəşək kənara. İlə bu bezimin üzərinə. Bezimi qatlayım.
kenarda koyacağım kızlar. Bu şekilde sabaha kadar kalsınlar. Sabah da götürüp yığacağım divanımın altına. Belə kızlar, inşallah ki vlogu həvəslə izləyərsiniz və sizin üçün faydalı bir vlog olar. Onun o cür olmağını çox istəyirəm. Burada da vlogumu sonlandırmaq istəyirəm. İnşallah ki maraqla, həvəslə izlədiyiniz vloglarımdan biri olar. Növbəti vloglarımda görüşənə qədər özünüzə yaxşı baxın. Hələlik.